Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala ashrafil anbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Menhec kardeşler çok önemlidir. Bir Müslüman hayat tarzını, oturuşunu, duruşunu, danışığını, giyinişini, hayatta olan her adımını kitab ve sünnet üzere atması çok önemlidir. İlim təhsil eləmək bir insanın muvaffaq olduğu, Allah'ın bəxş etdiyi en mükemmel əməldir. Bir insan ilim tələb etməyə muvaffaq olması. Allaha yaxınlaşdırıcı ilim tələb etməyi, Allaha yaxınlaşdırıcı elmə mənimsiləmək Allahın insana lütf etdiyi ən böyük nimətdir. Və bu elmi alarkən, qardaşlar, mənhəc olaraq çox diqqətli olmaq lazımdır və elmi sələfin mənhəcinə uyğun almaq lazımdır, əgər ona sahib olmaq istəyirsəniz. Və bu tövsiyəmdə əsas məqsədim odur ki, bir çox qardaşların küçümsədiyi məsələlər var. Əslində, onlar böyük məsələlərdir, kiçik məsələlərdən deyil. Ona görə özümə, səmimi olaraq, ürəkdən və bir çox qardaşlara bu məsələlərdə daha diqqətli olmaqlarını tövsiyə edirəm. Birincisi, elmi alarkən aldığımız insanları düzgün seçməmiz. Bir kitabı oxuyarkən kimin kitabını oxuduğumuzu bilməmiz. Və kimin kitabını oxuduğumuzu bildikdən sonra o kitabı hansı yöntəmdə, hansı üslubda oxumamız lazımdır, onu bilməmiz. Çünki kitabı seçmək də önəmlidir. Və kitabı seçdikdən sonra o kitaba necə yanaşmaq lazımdır, o da önəmlidir. Məsələ, İbn Baz Rahiməhullahın fətva kitablarını oxumaqla Şeyxülislam İbn Teymiyyə Rahiməhullahın fətvalarını oxumaq üslubu fərqlidir. Şeyxülislam İbn Teymiyyə Rahiməhullahın fətvalar, böyük fətvalar kitabına baxsanız, bəzən görürsünüz ki, Şeyxülislam İbn Teymiyyə Rahiməhullah bir məsələdən danışarkən istidrad deyirlər, istidrad eləyir. Yəni, o məsələyə girişərkən, ortada bir məsələ girir ortaya, onun təfsilatına çıxır, qayıdır, açıqlayır, sonra əvvəldən danışdığı şeyə təkrar qayıdır və sözünü axırda sənin cavabınla tamamlayır. Məsələ, İbn Baz Rahiməhullahdan soruşduğun zaman, məsələdə xülasi olaraq neçə rəy var onu deyir, ən doğrusunun, ən ehtiyatlı olduğunun bu olduğunu deyir və adətən şeyx ona Qurandan, sünnədən dəlil gətirir və sələfin fəhmindən. Və bu da cavab bitir. Və bəzən Şeyxülislam İbn Teymiyyə Rahiməhullahın fətvalarına baxdığın zaman, həmin fətvada qəti rəyin necə olmasını bilmək istəyirsənsə, o fətva ilə ilgili verdiyi fətvaların dördünü, beşini cəm eləyib oxumağın lazımdır. Çünki bəzən şeyx çox ixtisar şəkildə deyir, yanlış başa düşmək ehtimalın var, mütləq təfsilata qayıtmalısan. Amma İbn Baz Rahiməhullahın eyni yöntəmli fətvasının onuna da baxsan, eyni cavabdır müxtəsər və yaxud da təfsilat olaraq. Birinci məsələ odur ki, qardaşlar, kimin dərsini dinləyirsən, kimin kitabını oxuyursan, mütləq bu seçimində müvaffaq olmalısan. Kimin gəldi dərsini dinləməyin. Bəzən qardaşlar gəlirlər məndən soruşurlar ki, filan elm tələbə, filanı dinləyəkmi, filanı dinləyəkmi, filanı dinləyəkmi və yaxud da gəlirlər deyirlər ki, bunda problem yoxdur, soruşa bilərsən kimi dinləmək lazımdır. Düzgün olmayan nədir? Gəlirlər deyir ki, filan haqqında filan belə dedi, o ona rədd qaytardı, o belə şübhə gətmişdi, onun rəddi müvaffaqdır mı? Baxıram, hələ insan yeni yetmədi. Hələ insan Quran oxuya bilmir. Hələ insan Quran oxuya bilmir. Hələ insan hədislə ayəni dəlil gətirəndə seçə bilmir. Sən gedib filan bidətçiyə qulaq asmaqla, filan fitnəkara qulaq asmaqla, filan elm tələbəsi olmayan elm tələbələrinin dilində danışanlara qulaq asmaqla bir çox yerlərdə xata edə bilərsən. Sən əslində elmi ilə, dürüstlüyü ilə, etibarı ilə tanınmamış bir insana mən dinliyim, zərəli yoxdur, özüm aşıbqalarını taparam deyib, heç vaxt onu dinləməyə
Addım atma. Çünki elə yerdən girər ki sənə, elə yerdən şübhə atar ki, sonra oradan sən çıxa bilmərsən. Bidət əhli bəzən elə danışır, elə formada təqdim eləyir məsələləri. Sən baxsan, deyərsən ki, yəni bundan düzgün bəlkə danışan adam yoxdur. Ona görə, qardaşlar, kimin dərsini dinləyəcəksiniz çox önəmlidir. İnterneti açdın, YouTube-u açdın, qarşına kim çıxdı, görək bu da nə deyir, görək burada nə deyir, altına bir maraqlı unvan yazırlar, ye filan-filan haqqında danışdı, filan-filan haqqında danışdı, qoymayın filan belə elədi, maraqlanırlar, interesənlər, görək nə deyir onun haqqında, belə boş-boş kanallara girərək, həm onlara abunə olaraq, həm onları dinləyicilərin sayını çoxaldaraq, həm də belə şübhəli qapılara heç zaman girməyin. Tanımadığın, bilmədiyin, sənin anlamadığın temalarda, qeybət, nəmma mövzularında bir şeylər varsa, sən əslində onları açma, onlarla vaxt keçirmə. Çünki ömür qaytarılmayan, itirilən ən dəyərli şeydir. Ömür itirməyi ilə qaytarılmayan ən dəyərli şeydir. Çünki bugün nə itirsək, əvəzini tapmaq olar. Yəni, bugün ola bilsin ki, məsələ, əl kəsildi, saraxdıra bilərik. Dişin çıxdı, gedib başqa bir diş düzəltdirə bilərsən və s. kim. Amma gedən bir ömrü qaytara bilmərik, qardaşlar. Gedən bir ömür qaytara bilmərik. Allah verən o möhlət var, ha. O azaldısa azalır. Onu əvəz etdirmək olmaz. Allah verən ömrü əsla geri qaytarmağımız yoxdur. Ona görə bu ömrü nəyə keçiririk, hansı yolda keçiririk, nəyin uğrunda keçiririk, mütləq bu şeyə diqqət verməmiz şərtdir. Mütləq, qardaşlar, diqqət eləməmiz bu məsələdə şərtdir. Ona görə Facebook-da, Twitter-da, Adnoklassnik-da, Instagram-da, YouTube-da, orada, burada qarşınıza kim gəldi? 2 dəqiqəlik də, 1 dəqiqəlik də olsa tanımadığınız insanı dinləməyin. Kitabları səhifələyərkən, məqalələri oxuyarkən şübhəli insanların məqalələrini, kitablarını səhifələməyin. Çünki İslam məsələsi təcrübə üzrə qurulan elmlər məsələləri kimi deyil. Tibdə ola bilər ki, məsələ fikir verin, böyrək ağrısı haqqında danışanda, baxırsan bir həkim deyir ki, kimin böyrək ağrıyırsa göyərtilərdən uzaq durmalıdır, ona qırıntılı, məsələn, ləpələrdən, qoz ləpəsidir, fındıq ləpəsidir uzaq durmalıdır, ondan sonra məsələn, süddən, qatıqdan uzaq durmalıdır, tövsiyələr eləyirlər yəni, təcrübə ilə. Amma baxırsan ki, başqa bir həkim deyir, xeyr, böyrək üçün qırıntılar çox önəmlidir, çox faydalıdır, nə bilim, göyərtilərdən yemək dəyərlidir. Baxırsan ki, eyni məsələdə müxtəlif yöntəmlər var. Çünki onların danışdığı tibbi məsələlər əslində vəhi nazil olmayıb ki, bu böyrəyə ağrımayan bunu yeməsin, ciyara ağrıyan onu yeməsin. Bunlar vəhi ilə gəlmir. Bunlar təcrübi ilə get-gedə insanlar arasında denəmələrlə, yoxlamalarla kəşf olunmuş elmi məsələlərdir. Yəni, adətən hasta xata eləsə ona görə də qınanılmır. Çünki təcrübə və etibar, təcrübə və zaman üzrə qurulan elmlərdir bunlar. Amma vəhi ilə deyil, qardaşlar. Xata elədinsə, ayaq sürüçür gedir. Xata elədinsə, ayaq sürüçür gedir. Özünü sən toparlamasan, nəfsinə hakim olmasan, özünü kitaba, sünnəyə təslim etməsən, bat dedincə batacaqsın. Palçıqda boğulan insan çabaladıqca batır. Mütləq və mütləq səni çıxardana təslim olmalısan. Bizdə çıxardan nədir? Kitab və sünnə. İkinci məsələ, qardaşlar, kimin dərsini dinləyiriksə, kimin kitabını oxuyuruqsa, onlar ən önəmli, ən etibarlı adamlar olmalıdır. Ola bilsin ki, etibarlı adamlar yüzdür. Amma o yüzünün içindən ən etibarlarını seçməliyik. Mənhəc olaraq belədir. Məsələ, bugünkü gündə mən, şəxsən mən özüm, sələflərdə etibarına icma olunmamış adamların kitablarını oxumaqla, dərslərini dinləməklə vaxtımı keçirmirəm. Baxmayaraq ki, bir çox dərslərini dinləmədiyim, kitablarını oxumadığım adamlara tənəyə görə deyil, və yaxud da etibarsızdırlar deyə deyil, sadəcə onlardan daha etibarlı, daha güvənli, daha elmlilər olduğu üçün onları seçirəm. Onları tənə eləyərək deyil. Onların öz məqamı, öz hörməti, öz fəziləti yerində qalır. Sadəcə vaxt məhdud olduğuna görə, ömrümüz qısa olduğuna görə, hamısını oxuyub çatdıra bilmədiyimizə görə daha önəmliləri seçirik. Məsələn, mənhəc olaraq nə edirəm? Müasir dövrdə, məsələ, baxıram ki, Şeyx Albani rahimahullah, Şeyx İbn Baz rahimahullah, Şeyx İbn Üthəymin rahimahullah, 3 dənə böyük alim var. Baxmayaraq ki, bunlardan əlavə nə qədər sələfi şeyxlər var, əhl-i sünnənin əqidəsini, mənhəcini,
elmi məsələlərini təbliğ eləyən nə qədər elm əhli var. Nə qədər. Onların da yazdığı mükəmməl kitablar var. Amma baxıram ki, o adamlar, hansılar ki, onlar da mükəmməldir, bu üç alim qədər deyirlər. Ona görə öncə bu üç alimin, madəm ki, kitablarını oxuyub anlayıram, madəm ki, danışdığı dərsləri mən anlayıram, ona görə bunlar olan yerdə, onlardan aşağı səviyyədə olan insanlara mən qayıtmıram. Öncə Albaninin dərslərini dinləyəcəm, İbn Bazın rahimahullahın, İbn Öteyminin rahimahullahın və Şeyx Fovzan rahimahullahın, müftünün və s. kimi dərslərini dinləyəndən sonra bunların təlif elədiyi kitablara qayıdacam. Bunların, məsələn, Ləcnənin fətvalarıdır, İbn Baz rahimahullahın kitablarıdır, Şeyx İbn Öteymin rahimahullahın kitablarıdır, Şeyx Albani rahimahullahın kitablarıdır. Bunların hamısını oxuyub içindəki elmlərdən bəhrələndikdən sonra gördük vaxt varmı, sonra keçəcək məsələ başqa alimlərə. Və sıra ilə beləcə vaxtımızı ən etibarlı şeylərə, ən önəmli şeylərə sərf eləmiş olacaq. Amma burada bu şeyxlər ola-ola. Mən bugün yeni bir doktor çıxdı, yeni bir sələfi şeyx oldu, orada başqaları var. Yəni, bunlarınkində fayda olmağına baxmayaraq, onlarla uğraşsam, sabah bürsü gün məsələlərdə necə yanaşmaq lazımdır, elmi qaydaları mən qarışdıra bilərəm. Amma ən azından bilgi topladığın bir adamın sözünü dediyin zaman ən azından biləcəksən ki, danışdığın şey oxuduğun etibarlı kitablardan mənbəylənir. Onlardan qaynaqlanır, onlardan çıxır ortaya. Məsələ, bugünkü gündə qardaşlar gəlirlər müasir alimlərin kitablarını, nə bilim, filan yazanı oxudunmu, Fehman yazanı oxudunmu, bax, filan-filana rədd qaytardı, baxdınmı, filan-filana rədd qaytardı. Mən adətən bu məsələlər böyük alimlərdən baş vermirsə, bu məsələlərə mən fikir vermirəm, önəm vermirəm. Böyük alimlərdən baş vermiş olsa, bəli, artıq burada bu məsələyə dəyər veririk. Ona görə, qardaşlar, təhsil baxımında öncə 4 məzhəbdən, 4 məzhəb, Hənəfi məzhəbində Şafii, Həmbəli, Maliki alimlərinin ən etibarlı yazdıqları kitablara qayıtmağa çalışıram fiqh məsələlərdə. Əqidə kitablarında adətən qayıdıram, qardaşlar, əqidə kitablarında adətən qayıdıram Əhl-i Sünnənin əqidəsini təmsil edənlərin kitablarını. Şeyxülislam İbn Teymiyyə rəhməhullahın bütün kitablarını. Vaxtım varsa ancaq onları oxumağa sərf eləyirəm və yaxud da o şəkildə olmalıdır. Vaxtın varmı İbnül Qayyim rəhməhullahın kitablarını oxuyacaqsan? İbn Rəcəbin kitablarını oxuyacaqsan? İmamul Lalikainin Əhl-i Sünnə və Cəmaənin etiqad kitabını oxuyacaqsan? İmam Əcurrinin şəriət kitabı var, əqidəni təmsil edən onu oxuyacaqsan. İmam Əhməd İbn Həmbəlin Ərrad Ələl-Cəhmiyyə kitabını oxuyacaqsan, Zuhd kitabını oxuyacaqsan, Musnəd kitabını, hədis kitabını oxuyacaqsan, Sahih Buxarini oxuyacaqsan, İbni Rəcəbi rəhməhullahın şərhi ilə, İmam-ı Nəvavini şərhi ilə Sahih Müslim oxuyacaqsan, Qudub-ı Sittəni mütəbər şərhləri ilə oxuyacaqsan və ondan sonrasında ayrı mütəbər İbni Rəcəbin kitabı var. Məsələ, 40 hədisin şərhini oxumaq istəsən, ən mükəmməl şərh İbni Rəcəbi rəhməhullahın şərhidir. Cəmi-ül ulum vəl-hikəm. Ondan əlavə, məsələ, qayıdacaqsan, Kitab-ı Tövhidin, Muhammed ibn Abdülvahabın Kitab-ı Tövhidin şərhlərinə baxmaq istəsən, ən mükəmməl şərhlərdən biri Şeyx İbn Öteymin rəhməhullahın şərhidir, Qavlil Mufid. Və yaxud da Şeyx Muxtəsər istəsən, biraz Şeyx Fovzanın şərhidir, İanətül Mustafid. Biraz daha belə qırağa çıxmaq, daha ətraflı istəsən, Şeyx Salih Əli Şeyxin Kitab-ı Tövhidin şərhinə baxacaqsan. Mükəmməl bir şərhdir. Təmhid. Mükəmməl bir şərhdir. Daha ətraflı yanaşmaq istəsən, müxtəlif şərhləri də var. Fəthül Məcid var, Teysiril Əzizil Həmid var. Təbii ki, bunlar əsildir. Ondan sonra gələnlər onlardan istifadə olunub. Yəni, Kitab-ı Tövhidin şərhində mütəbəhhir olmaq istəyirsənsə, geniş məlumat sahibi olmaq istəyirsənsə, mətnini əzbərləyəndən sonra Fəthül Məcidi oxu. Arxası ilə Teysiril Əzizil Həmidi oxu. Arxası ilə Qovlil Mufidi oxu. Arxası ilə Təmhidi oxu. Ən axırıncı müxtəsar, xülasa, yadında qalmağını istəyirsənsə, İanətül Müstəfidi oxu. Deməli, Kitab-ı Tövhidin şərhini oxumaq üçün 5 mükəmməl alimin şərhləri var. Fətvalara baxmaq istəsən, əqidə məsələlərində daha geniş öyrənmək istəsən, Ədd-Dururi Səniyyə Nəcd alimlərin kitablarına bax. Qardaşlar, bu saydığım alimlərin kitablarını toplayıb bugün ciddi elm tələbəsi kimi biz ömrümüzün axırına kimi bəlkə də oxuyub çatdıra bilməzik.
Ümmətin icma etdiyi bu şəxslərin kitablarını oxumağa bugünkü gündə enerji və güc istədiyi bir halda biz bu insanların bu qədər yazdığı faydaları götürə bilmədiyimiz halda və yaxud da buna yetişə bilmədiyimiz halda nə üçün daha aşağı səviyyəli olan insanlarla uğraşmalıyıq, madəm ki biz böyüklərdən götürə bilirik. Dərslər dinlənildiyi zaman filan şeyx gör nə deyir, filan şeyx gör nə deyir, filan dərsinə baxdım, xeyr. Vaxtın varsa təbii ki, əgər vaxt bizdə dardırsa, qardaşım İbn Bazın dərslərini dinlə, Albaninin dərslərini dinlə, Şeyx Üseyminin dərslərini dinlə, Salih Əli Şeyxin dərslərini dinlə, Şeyx Salih Elfozanın dərslərini dinlə, Luhaydanın dərslərini dinlə və s. kimi etibarlı alimlərin. Bax, bu mənhəci seçsəniz, qardaşlar, bu mənhəci seçsəniz, siz inşallah azmayacaqsınız. Gək oradan, gək budan, o belə dedi, bu belə dedi. Boş-boş şeylərlə vaxtınızı keçirəsəniz, elm sahibi də olmayacaqsınız. Və qiyamət gününün əlamətlərindəndir. Peyğəmbər s.ə.v. buyurur ki, azmış bir toplum çıxacaq ortaya, alimlər dura-dura o balacalar danışacaqlar. Elmlə böyük alimlər dura-dura o balacalar danışacaqlar dindən. Onların özü də azmış olacaq və milləti də azdıracaqlar. Ona görə böyüklər olan yerdə balacaları dinləməyin. Daha etibarlı bu elmdə ömrünü xərcləmiş insanlardan götürün. Şəriəti öz mənfəəti üçün istismar eləyənlərdən deyil. Öz gəlirləri üçün şəriəti alət eləyənlərdən deyil. Mənfəətini qoruyaraq, özünü sağlam olaraq göstərərək insanları haqsız yerə tənə eləyənlərdən deyil. Bugün bir çox bəziləri çıxıbdır bu təxribat qruplarının, bu mənfəət peşində olan qrup var. Çıxıblar, kim gəldi birinə ixvan deyirlər. Haqsız yerə ona xavaric deyirlər. Buna deyirlər şübhəlidir, ona deyirlər budur. Əslində, onların bir çoxları bu, heç adlarını çəkmək istəmirəm, başa düşürsünüz, adlarını çəkmək istəmirəm. Çünki elə insanlar əslində tanınmamalıdır. Elm tələbələri o bugün vır-vır eləyib, boş-boşuna YouTube-da dərs danışıb, şöhrət peşində olanların adını çəkmək, biraz da onları yüksəltmək və yaxud da reklam eləmək mənasına gəlir. Ona görə içimdən gəlmir onların adını çəkmək. Baxmayaraq ki, əllərində gecə gündüz dəf zurna, əstağfurullah, dəf zurna deməyək belə bu ləhcə formasındadır. Əllərində nələr bilmirlər ki, yəni nə iləsə özlərini tanıtsınlar. Onların bəziləri var, gedib bir neçə kitab oxuyublar, müəyyən yerə nəsə bir tələbə kimi ad qazanmağa çalışıblar, amma ilk təməlləri ancaq onu bunu söyməklə, tənilməklə, böhtanla, iftira ilə, yəni tez reklam olsun deyə. Çünki ən ucuz yol budur. Ən ucuz yol sən gedib etibarlı insanlara tənə atmaqla özünü tanıtdıra bilərsən. Bu alçaq nüfuslu adamlar alçaq yola əl ataraq ucalmaq istəyirlər, amma ucala bilməyəcəklər. Ucala bilməyəcəklər. Qardaşlar, səfihlər səfihlərin içində tanınacaq. Etibarlı etibarların, oğru oğrunun, kəzzəb kəzzəbin içində tanınacaqlar. İnsanlar kimin içində tanınır? Məğrufdur. Məşhurdur bu məsələ. Ona görə bu insanlar baxırsan, görürsən ki, yanlış terminlə işlədilər. Fulan ixvandır, fulanın danışığından ixvan iyi gəlir. Nə bilim, fulanda bu şeylərdir. Əslində, mən fikir verirəm da, bir neçə elm tələbələrimiz də bu təxribat qrupu tən eliblər. Baxırsan, subhanallah, işlətdiyi terminlərdə o qədər cahildilər, o terminlərdə olan, yəni sələfin açıqlamasını bilmirlər. Bir adama ixvan deyirsən sən, o insanın əqidə təməllərində ixvanların təməlləri olmalıdır. Sən bir insana xavaric deyirsənsə, o insanın inancı xavariclərin əqidəsi üzrə olmalıdır. Sən bir insana sufi deyirsənsə, rafizi deyirsənsə, o firqələrin inancının əsasında qurulmalıdır ki, sənə o adama o ləqəbi qoyasan. Bugün şiələrin, mən şiə deyiləm deyən eşitmişsinizmi? Xeyr, şiə deyir, şiəyəm. İxvan cəmatı deyir, ixvanam. Hətta xavariclər belə xavaric olduqlarını inkar eləmirlər. Lakin deyir ki, biz xavaricdən də şəriətdən, sünnədən çıxanlar deyil, xavaricdən də nə deyirlər? Deyirlər, biz Allah yolunda xuruc eləyənləri. Yəni, bu adəsində inkar eləmirlər onların çoxsusu, amma başqa mənaya yozurlar. Sufilər deyir, sufilərik biz. Tasavvuf sufiliyə dəvət edirlər. Ona görə, ixvanların özü də dammır, qardaşlar. İxvan-ül Müslimin cəmatından olmağı liderlərinə, baxın, öz əqidələrini təmsil edirlər. Və bu adı özləri qoyublar. Amma sən bu adlardan bəri olan, özünü nisbət eləməyən adamlara sən bunu niyə ləkəlirsən? Əhl-i sünnəyəm, sələfi mənhəcindəyəm.
Nə ixvan deyiləm, nə təkfirçi deyiləm, nə xavaric deyiləm, nə rafizi deyiləm, nə şiə deyiləm, nə də başqa xurafi, mu'təzilə, cəhmiyyə, mətrudiyyə, nə bilim, nəxşibəndiyyə, nə onlardan biri deyiləm. Müsəlmanam, əhl-i sünnə vəl cəmanın əqidəsindəyəm, sələfin mənhəci ilə gedirəm. Yolumuz budur, qardaşlar. Biz bunun üzərinə gedirik. Harada bir ayaq sürüşkünlüyü olar, xata olar, nələr olar? Bunlar sürüşkənlikdir. Bizə bəyan olunduğu zaman tez dönürük. Çünki sələflərin çoxsunda belə şey olur. Bugün bəzi insanlar var, bəzi insanlar var. Özünün milyonlarla, yüzlərlə, minlərlə xataları olmağına baxmayaraq, əslində, belə deyək də, insanları məşğul eləmək üçün ancaq etibarlı qardaşların dərslərindən nələrsə çıxardıb, falçılar kimi birinin üstə onunu da qoyub, gözdən salmaq prosesləri, hərəkatları eləyirlər ki, güya ki, bunlar nəsə eləməyin peşindədirlər. Kimisə gözünə girmək üçün, nəyinsə xətirinə, kimisə xətirinə. Əslində, qardaşlar, bunların hamısı həbə əmmənsura gedəcək. Hamısı bunların yox olacaq, hamısı bunların boşu-boşuna havaya uçacaq. Bununla heç nə qayrılmayacaq. Ona görə önəmli olan nədir? Düz danışmamızdır. Önəmli olan nədir? Doğru yolda olmamızdır. Bu səfihlərin biri, yaxınlarda qardaşların biri dedi, nə bilim, güya bayram xütbəsindən nəyisə çıxardıb, nəyisə izahat verir ki, bu tənqid eləyir, nə bilim, təhdid eləyir, bu ixvanların üslubu nədir? Əslində bu bədbəxt, bu səfih olan bu şəxsiyyət, yəni kişi xarakterindən uzaq olan bu şəxsiyyət, heç bilmir ki, məsələ nədən gedir, o mən danışdığım insanlar, mən danışdığımı necə başa düşürlər, hansı, yəni bu məsələnin danışmaq tərzi kimlərə aiddir, nələrdir, o elə bilməsinlər, elə yöntəmləməyə çalışırlar ki, güya ətrafımda adamlar var, o adamlarla biz kimsə təhdid edirik. Əslində, məsələnin mahiyyətini, bu kənd əhalisinə mən onu danışarkən millətin önündə, millət nəyi qəst elədiyim, hamısının peşində, hamısına insanlar başa düşürlərdir. Ona görə bu insanlar, qardaşlar, adətən özlərini unudan, özləri ilə məşğul olmayan, eyblərinin içində boğulub həlak olan insanlara özlərini amma təmiz göstərməyə çalışan bir səfihlər təxribat qrupudur bu insanlar. Bu insanlara əgər qulaq assanız siz, əgər bu insanları etibarlı saysanız, inanın deyirəm, onlar dünyanızda, ahirətinizdə onlar fəsada uğradacaqlar. Bu insanları siz xeyr əməllərdə görməzsiniz. Bu insanlar ancaq onun bunun eyibləri ilə və yaxud da kimlərəsə böhtan atmaqla qidalanırlar, parazitlər kimi. Parazit bilirsiniz də nədir? Parazitlərdir bu insanlar. Onunla qidalanırlar. Onunla, bax, onun bunun qeybəti ilə özlərini qidalandırmağa çalışırlar. Bu şeyin axırı yoxdur. Bu şeyin axırı yoxdur. Bu insanlar bir vaxtdan sonra ruhdan düşürlər və çəkilirlər kənara. Ona görə, qardaşlar, əsla və əsla kiməsə iftira atıb böhtən atmamalıdır bir müsəlman, bir kişi. Əsla və əsla bir dürüst insan, bir kişi, bir müsəlman nəyisə həddindən artıq şişirdib, onu olmayan bir sifətdə başqasına çatdırmamalıdır. Doğru şəkildə hər şey bəyan olmalıdır. Bugün o danışan insanlara mən baxıram, orada burada danışırlar. Görəsən İslam'a nə xidmət eləyib, bir araşdırsan, heç nə tapa bilməyəcəksin. Nə iniblər yəni? Nəyin peşindən? Nə iniblər? Bugün İslam ümməti parça-parçadır. Bugün İslam ümməti böyük həzimətə uğramış durumdadır. Ruh düşkünlüyü var İslam ümmətində. Düşmənlərinin çoxaldığı bir dönəmdə yaşayırıq qardaşlar. Milləti bugün qardaşları birləşdirməyin, milləti sürçənləri qaldırmağın peşində olmalıyıq biz. Qardaşları toplamağın peşində olmalıyıq biz. Biz radikalizminin qabağını almaqda olmalıyıq. Bugün təkfir cəmaatının, təkfir qruplarının çoxalmasına mani olmalıyıq biz. Bərabər durub, çiyin-çiyinə durub, topuq-topuqa vurub, əl-ələ verib, biz orta yolu insanları çatdırmağın peşində olmalıyıq biz. Sülhün tərəfdarı, əminəmanlığın tərəfdarı olmalıyıq biz. Amma bu şeylərin, bu hədəfləri qırağa qoyub, nəmmamlıqla, qeybət eləməklə, onu bunu tən eləməklə, iftira atmaqla, güya islahçıyıq deyə, belə şeylə özümüzü, kimlərsə özlərini aldatmamalıdırlar. Hər şey, qardaşlar, Allah üçün olan nə varsa o qalacaq. Allah üçün olmayan heç bir şey, nə sadası, nə də mahiyyəti, nə də gərçəyi qalmayacaq. Allah üçün olan hər şey qalacaq. Allah bizləri müvaffaq etsin. Amin. Fitnə əhlinin şərindən qorusun. Amin. Allah Azza və Cəllə cəmaatımızı, birliyimizi qorusun. Allah Azza və Cəllə müsəlmanları bir araya gətirsin. İslam ümmətini kitaba, sünnəyə qaytarsın. Amin. Və İslam ümmətini, müsəlmanları, müsəlman toplumlarını Allah Azza və Cəllə fitnəkarların şərindən qorusun. Amin. Allah Azza və Cəllə bütün münafiqlərin, ikiyüzlülərin, İslama düşmənçilik eləyənlərin
fitnəsindən, şərdən Allah Taala xilas eləsin. Amin. Dinimizi doğru dürüst şəkildə öyrənib, doğru dürüst şəkildə əməl eləyib, doğru dürüst şəkildə insanlara təbliğ edənlərdən etsin. Amin. Və sallallahu əleyhi və səlləm və barəka alə nəbiyinə Muhammed və alə alihi və sahbi əcməin.